الشرط الخامس من شروط الصلاة رفع الحدث. Namazın şərtlərindən beşincisi insanın üzərindən dəstəmazı pozan şeyləri qaldırmaqdır. Nəam, irtifə al-hadəs al-akbar bil-iqtisal wal-asghar irtifə bil-wudu. Böyük cənabət, cənabət dediyimiz qusullə qalxır, kiçik isə dəstəmazla qalxır. Nəam. Fələu salla ba'dan xaraj minhu rih aw məsələn bal və lam yetevəzə fəs-salə batil. Əgər məsələn insandan yel çıxarsa və yaxud ayaq yoluna gedərsə və dəstəmaz almadan namaz qılarsa, namaz batil olur. Nəam. Əv salla məsələn, bə'də ən xaraj minhu məni və ləm yəqtəsil fəs-salə batilə. Və yaxud ondan sperma çıxarsa və o qüsül almadan namaz qılarsa, namaz batildir. Nəam. Bə'də hədə izalətən nəcəsə. Ləbud ən yüzilən nəcəsə ən thəlathəti əşya. Şərtlərdən biri də nəcasəti aparmaqdır. Nəcasəti də üç şeydən aparmaq lazımdır. Anil bədən və thəub və məkan ilə yusalli fi. Həm bədəndən nəcasəti aparmaq, həm paltardan nəcasəti aparmaq, həm də namaz qıldığı yerdən nəcasəti aparmaq. Ləkin ləu sallə və hüvə lə yədri ənə alə thəubi nəcasə və əktəşəf həzi nəcasə bədə ən sallə fəssalə sahihə. Amma məsələn, insan namaz qılarsa və namaz qıldığı zaman bilməzsə ki, paltarında məsələn nəcasət var və beləcə namaz qılandan sonra bilərsə, onun qıldığı namaz səhihdir. Allahu ələm. Düzün Allah bilir.